İyulun 4-də Tovuz rayon polis şöbəsinə müraciət edən rayonun qədirli kənd sakini olan bir qadın ona məxsus evdən qızıl ziynət əşyalarının oğurlandığını bildirib. Tovuz rayon polis şöbəsinin əməkdaşları dərhal həmin ünvana gəlib müvafiq tədbirlər həyata keçiriblər. Araşdırmalar zamanı məlum olub ki, vətəndaşın evindən ümumi dəyəri 3000 manat olan qızıl ziynət əşyaları oğurlanıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən zərər çəkənin yeniyetmə nəvəsi saxlanılıb. Dindirilmə zamanı o, törətdiyi uğurlu hadisəsinə itiraf edib və uğurladığı əşyaları istintaqa təhvil verib, faktla bağlı araşdırma aparılır.